Qızılcaya yoluxmada azalma var deyən Elm və Təhsil Naziri Emin Əmrullayev yoluxmanın qarşısının alınması üçün valideynləri, övladlarını peyvəndə cəlb etməyə çağırıb. Xəstəliklə bağlı distant təhsilə keçiləcəkmi bəs? Artım sürətində nisbətən azalma var və təbii ki, proses yenidən nəzarətdədir. Həmçə, əvvəlki dediyimiz kimi, inandığımız da bundan ibarətdir ki, bu baş vermiş belə deyə, bu günlərdə müşahidə edilmiş vəziyyətin təkrarlanmaması üçün valideynlər öz övladlarını vaxtında və düzgün qayda peyvənd etməlidirlər ki, bir daha belə bir hadisə ilə üzləşməyək. Hal-hazırda ümumilikdə bütün təhsil sisteminin distanta keçirilməsi və qapanması ilə bağlı hər hansı bir bunu gözləməyib, bunu etməyi düşünmürük. Ola bilər ki, yenə də ayrı-ayrı məktəblərdə və ya siniflərdə hallar olarsa, bilirsiniz ki, cəmi bir məktəbdə bu olur. Və hələ ki, belə bir riskli hallar müşahidə olunmur.